Salam Tural bəy, hər vaxtınız xeyir olsun. Salam. Mənim səsim rahat gəlir sizə, eşidə bilirsiniz. Bəli, Ekranı bəs necə? Görürsüz ekranımı. bəli. Tural bəy danışa bilirsiniz siz, yoxsa iki dənə sualım var idi sizə. Sizdə səs bağlanıb olsun. Danışa biləndə bir dənə səs açarsınız. Rekordu başlatmışıq. Yəqin ki, ancaq siz qoşulursunuz, başqa kimsə qoşulur sizdən başqa. Eee, bizi yoxsa necə başa düşmədim. Sizdən başqa qoşulan olacaq, Tural bəy, bir də siz, başqa kimsə olacaq, yoxsa başlayaq. Başqa məncə olmayacaq. Yanımda bir dənə də xanım var. Belə bilmirəm başqa. Tamam, tamam. Buraya yığışdıraq. Şey, rahat görsün ekranı. Deməli, biz keçən dərsimizdə istehsal modulu ilə bağlı məlumat verdik sizə. Əsasən xam malların yaradılması, istehsal sifarişi, tapşırığı, əməliyyatları. Onların videosu var məndə. Belə üstündən təkrar keçəcəyim onsuz, amma yenə də videosu var məndə. Videosunu göndərəcəm. Əgər hər hansı bir video sualınız yaransa, e, mənə yazarsınız, cavablandıraram, problem yoxdur. Zaten layihə dövründə suallarınız cavablandırılacaq hamısı. Həmçinin sizə köməklik göstəriləcək. Hələ ki bir də istehsalın üstündən gedək. İstehsalda Tural bəy də həm aydın olsun bizimlə keçən dərsdə. Deməli, istehsalda bizim keçdiyimiz bölmələr keçən dərs xam mal idi. İstehsal sifarişi, istehsal tapşırığı və istehsal əməliyyatları. Xam mallar nədir? Bildiyimiz məhsulların bir dənə hamısını bağlayayım mən bunların e, aydın göstərim. Hə. Xam mallar nədir? Bildiyimiz məhsullar olan bölmədir. Biz burada həm məhsul, həm də xam mal təyin edə bilirik. Həmçinin də hansı məhsula, hansı xam mal istifadə olunacaq, hansı məhsula, hansı servis istifadə olunacaq və yaxud da fərdi istifadə olunacağını qabaqcadan biz burada təyin edə bilirik. Bu bizim üstünlüyümüz nədir? Biz burada qabaqcadan hər hansı bir xam malı təyin etmişiksə və yaxud da hər hansı bir xidmət və ya servisi təyin etmişiksə, istehsal tapşırığı yazılan zaman avtomatik olaraq sistem özü başa düşür və o məhsula aid olan xam malları miqdarına uyğun, qiymətinə uyğun özü gətirir. Yəni bunun üçün ekstra bir hər hansı bir əməliyyat icra etməyimizə ehtiyac yoxdur. Normalda xam mallar bölməsi ilə məhsullar bölməsi demək olar bir-birinə birə-bir oxşayırlar. Yəni məhsullar bölməsini də belə açım. Gördüyünüz kimi yəni demək olar eyni şeydir. Yəni xam mallar bölməsi, məhsullar bölməsi, ölçü var, mühasibatlıq var, məhsulun adı var, tipi var, kodu var. Sadəcə xam mallar bölməsində bəzi sütunlar və bəzi bölmələr var ki, o məhsullar bölməsində yoxdur. Misal olaraq burada servis var, xərc var, materiallar var. Məhsullar bölməsində elə bir bölmə yoxdur. Amma nəticə olaraq bizim xam malımızda bir məhsul olduğu üçün ikisi də eyni yerə dayanır, eyni yerə bağlanır. Deməli, xam mallardan başlasaq, bizim hər hansısa bir yeni xam mal yaratmağımız üçün yeni düyməsinə vururuq və yaxud da yeni məhsul yaratmağımız üçün yeni düyməsinə vururuq. Misal olaraq biz bura alma ağacı deyə bir şey yaradırıq. Ağacı, hə. Ölçü vahidi olaraq biz bunu misal olaraq ədəd olaraq götürək ki, bir ədəd alma ağacımız var və yaxud da bir ədəd alma ağacının toxumu var. Burada həmçinin satış qiymət təyin edə bilərik şöbələrə uyğun. Məsələn, misal olaraq mərkəzi şöbədə satış qiyməti 15 manatdır, digər şöbədə başqa bir qiymət ola bilər. Həmçinin qiymət tarix üzrədir. Yəni ayın 5-i qiymət 15 manat idi, ayın 6-sı 20 manatsa siz buradan girib izləyə bilərsiniz ki, qiymət hansı aralıqlarda dəyişib, artıb və yaxud da azalıb. Bu da sizin hesabatınızı həmçinin də qiymətin nəyə görə dəyişdiyini ölçməyiniz üçün bir səbəbdir. Digər bölmə əsas bölməsidir. Əsas bölməsində biz normalda malın adını yazırıq yuxarı hissəyə, adı olan hissəyə. Malın tipi var, növü var. Bunları seçə bilərik. Əgər hər hansı bir tipə və ya növə bağlıdırsa, yenisini yarada bilərik burada. Misal olaraq burada halva var, hədiyyə var, heyvan yemi var. Yəni fərqli-fərqli tiplər var. Siz istəyinizə uyğun yenisini yaradıb təyin edə bilərsiniz. Həmçinin növ var, məhsulu növlərə bölə bilərsiniz. Və yaxud da necə deyim,
mərtəbələrə bölə bilərsiniz. Misal olaraq birinci hissədə birinci sırada falan meyvələrdir ki, bu birinci sıra meyvəsidir və yaxud da ikinci sıra meyvə sezonuna bölə bilərsiniz həmçinin burada. Yəni bu sizin artıq istəyinizdən asılı olan bir şeydir. Kod var, seriya var, max limit, minimum limit. Bunlar hələ ki sizə aid deyil. Amma yenə də mən üstündən keçeyim. Kod sistem tərəfindən təyin olunan bir koddur. Bunu siz əllə də yaza bilərsiniz, əllə yazmaya da bilərsiniz. Sistem zaten özü verir. Seriya məhsullar üç hissəyə bölünür. Əgər məhsul adi məhsuldursa, bunu adi kimi sistem qeyd eləyir. Əgər seriyalı məhsuldursa, bu adətən telefon kimi məhsullar olur, seriyalı məhsullar. Yəni adı bir adda gəlir. Misal olaraq iPhone 11 Pro, amma 11 Pro'nun bir neçə 100 dənə 11 Pro var. Hamısında seriyaları fərqlidir. Yəni email kodları fərqli ola bilər və yaxud da nəşə digər bir kod fərqli ola bilər. Amma nəticə olaraq məhsul adı bir dənə olduğu üçün biz bunu serial kimi təyin edirik. Sizdə bu istifadə olunmayacaq. Bir də serial çəki var. Bu çəki məhsullarında da bəzən belə olur ki, eyni adda gəlir, amma fərqli-fərqli seriallarda olduğu üçün tərəzilərdə istifadə olunur. E, Max limit və minimum limit var. Max limit, minimum limit nədir? Ambarda nə qədər, misal olaraq bu məhsuldan ambarda mən maksimum saxlaya bilərəm 1000 dənə, minimum 5 dənə. Sistem artıq siz 1000-i keçəndən sonra, yəni 1000-ə ulaşanda sizə bir misal göndərir, bir ismarıc göndərir ki, siz stoku keçirsiniz. Yəni təyin etdiyiniz maks limiti keçirsiniz. Sadəcə bir bildiriş olaraq istifadə olunur bu. Minimumda, yəni ambarda 5-dən daha az qaldıqda məhsul, məsələn 3 dənə qaldıqda sistem sizə bir mesaj verir ki, məhsuldan 3 ədəd qalıb, sizin də məlumatınız olsun ki, yəni bu məhsuldan minimum 5 dənə qalmalıdır bizdə. Digər bir bölməmiz istehsal bölməsidir. Burada istehsal miqdarı bölməsidir. Yəni bu məhsul alma ağacı deyə tutalım. Məsələn, alma ağacı istehsal deyil də, normalda almanın özü istehsala gedir. Məsələn, almanın özünü yazaq biz bura. Almanın özü isə kilo ilə olacaq bu. Və almanın özü istehsala gedir. Misal olaraq bir ağacdan neçə kilo təxminən alma istehsal olunur. Bunu hərə ki bir yazıq biz. Çünki zaten istehsaldan çıxan almanın miqdarını biz əldən təyin etdiyimiz üçün e, nə qədər miqdar orada istehsal olunub. Yəni o da sizin istehsal alma yığımından sonraki prosesinizdir. Orada artıq təyin olunur ki, misal olaraq siz alma yığandan sonra baxırsınız ki, buradan 500 kilo alma çıxıb, orada qeyd edirsiniz ki, 500 kilo istifadə olunub. Artıq sizin xam malınız, digər xam mallarınız, digər xərcləriniz, həmçinin daxili xidmətləriniz, hansı ki, siz orada işçiləri işlədirsiniz, fəhlə işlədirsiniz və yaxud da suvarma üçün işıq pulu verirsiniz, gübrə üçün hər hansı bir pul ayırırsınız. Bunların hamısı sizin maliyyə dəyərinizin üstünə oturur. Sadəcə bu istehsal miqdarıdır. Yəni bu istehsala girən zaman məhsulların içində dənə istehsal olunur. Digər hissə növdür. Məhsullar özləri 4 növə bölünür. Bu növ nə üçündür? Əsasən burada bizim ayırmalı olduğumuz xammal növüdür. Digər növlərin demək olar hamısı bir-birinə oxşuyur. Əsas bizə lazım olan xammal növüdür. Xammal növündə olan məhsul bildiyimiz kimi adı xammaldır. Siz bunu satmada da istifadə edə bilərsiniz, satış alışda da istifadə edə bilərsiniz. Yəni misal olaraq calağın özünü siz satışını da eləyib stokunu izləyə bilərsiniz. Amma xam mallar əsasən nəzərdə tutulub ki, siz hər hansı bir məhsulun üstünə təyin eləyəsiniz. Yəni misal olaraq hər hansı bir məhsulunuz var, onun xam malları filan məhsullar olaraq sıralanır. Ticari və hazır məhsul normal satış olunan məhsullardır. Ticari sizin alıb satdığınız, yəni ancaq dövriyyədə olan məhsullardır. Hazır məhsulla bir tip ona oxşuyur. Sadəcə hazır olaraq ya özünüzdə istehsal olunur və yaxud da ki, hazır olaraq sizdə yox, digər bir şirkətdə istehsal olunub, siz onu alırsınız və satırsınız. Yarın fabrikat da hələ ki sizə lazım olan bir şey deyil. Ümumiyyətlə bu sizdə istifadə olunmayacaq yarın fabrikat. Sizə lazım olacaq burada xam mal əsas istifadə olunacaq ticari və hazır məhsullar. Ki bu üçünü satmaq mümkündür, digərini istifadə olmadığı üçün hər hansı bir proses icra olunmayacaq. Digər hissədə qeyd bölməsi var. Siz məhsul haqqında ümumi bir məlumat vermək istəyirsinizsə, özünüzün və yaxud da işçilərinizin yadında qalan, onu qeyd olaraq buraya yaza bilərsiniz ki, misal olaraq bu alma ola bilər, nə bilim, filan sortda almadır, yəni bahalı bir sortda almadır, diqqətli olunsun və yaxud da hər hansı bir qeyd yaza bilərsiniz ki, 5 manatdan aşağı satılmasın və yaxud da 3 manatdan yuxarı satılmasın kimisindən. Bu əsas hissədir. İkinci hissə ölçü hissəsidir. Bayaqları mən alma ağacını ədəd olaraq qeyd etdim, amma almanın özündən söhbət gedirsə, almanın özü 2 cür ola bilər. Ya kiloqram olaraq siz verə bilərsiniz bunu, ya da paket formasında, yəni kisə formasında verə bilərsiniz, qutuda da verə bilərsiniz təbii ki. Əgər bir məhsulun bir neçə ölçü vahidi varsa, biz bura gələndə ölçü vahidləri hissəsinə. Sonra birinci ölçü vahidi təyin elədiyi kiloqram olaraq adi iç sayı
nə olduğunu izah edəcəm. Burada say diye bir şey var və burada pul kod diye bir şey var. Pul kod nədir? Bunu birinci tərəz eləyək biz. Pul kod nədir? Sizin tərəziləriniz var təbii ki və tərəzilərdə hər hansı bir, yəqin ki, marketlərdə görmüsünüz orada bir yazırlar, hər hansı bir çek çıxır, iki yazırlar, başqa bir çek çıxır. Bu həmən koddur. Yəni biz tərəziyə göndəririk ki, bu bir nömrəli məhsul almadı. Orada da artıq tərəzidə deyən adam məhsulun barkodunu yazmağa ehtiyacı qalmır. Birbaşa pulu kodunu bir yazır, avtomatik həmən məhsulun məlumatları, satış qiymətləri, adı, ölçü vahidi avtomatik çek formasında çıxır. Və siz onu almanın üstünə yapışdırırsınız, müştəriyə təhvil verirsiniz. Biraz zəhmət olmasa qapını bağlayaq. Tutalım ki, bir məhsulun bir neçə ölçü vahidi var. Kiloqram qeyd etdik, eyni zamanda misal olaraq paket yox. Qutu olaraq, paket olaraq daha mən deyirdi əslində. Qutu olaraq qeyd edək və qutu olaraq qeyd etdik. Qutu olaraq adi verəcəyik bunu. Bu içindəki say bir qutunun içində neçə ədəd alma var və yaxud da bir qutunun içində neçə kilo alma var deyə bilərsiniz özlüyünüzdə. Bunun əhəmiyyəti nədir? Misal olaraq biz bura 40 ədəd yazsaq bir qutunun içində və buna satış qiyməti təyin etsək ki, 50 manat misal üçün və ya 40 manat. Orada sizin bir dənə almamız 1 manata düşür. Yəni, satış qiymətindən söhbət edirəm. Bir dənə almamızın qiyməti 1 manata düşür. Sabahları siz hesabatda almanın dövriyyəsini izləmək istəsəz əgər neçəyə almışam, neçəyə istehsal olunub, neçəyə satmışam, avtomatik qutu formasında olduğu üçün, bu qutu forması ticarət olduğu üçün, yəni alış-satış, onda siz 40 ədəd yox, bir ədədin qiymətini orada görürsünüz və bir ədədin qiymətini izləyirsiniz. Və qutu ilə kiloqram olan məhsulların görürsünüz burada satış qiyməti təyin etmişəm 15 manat. Və bunların satış qiymətləri ayrı-ayrıdır. Və kiloqram olaraq 15 manat biraz çox oldu almaq üçün. 4 manat verək. Kiloqram olaraq 1 kiloqramı 4 manatdan satılır. Misal üçün deyirəm. Amma qutu olaraq bir qutusu misal olaraq 40 manata satılır. Yəni dənəsi 1 manatdan gedir də. Belə deyim. Ya bunların hərəsinin qiyməti ayrıdır. Siz artıq sistemdə hər hansı bir alış-satış qayməsi yazanda və yaxud da kassada satış eləyəndə avtomatik alma seçiləndə orada iki dənə ölçü vahidi olacaq. Yəni qutu və yaxud da kiloqram. Sistem sizi bundan tələb edir zaten bunu təyin etməyinizi. Siz orada kiloqram yazsanız avtomatik satış qiyməti 4 kimi təyin olunacaq. Təbii ki, dəyişdirə də bilərsiniz bunu satış zamanı. Əgər qutunu seçsəz avtomatik satış qiyməti 40 kimi təyin olunacaq. Çünki bir qutunun içində 40 ədəd məhsul var. Bu ölçü hissəsi idi. İkinci hissə, yəni burada ölçü hissəsində gözdən qaçırdığım bir şey var. Sağ tərəfdə qarşısını almışdım, bunu görmürdüm. Burada mərhələdiyyə və satış qiymətliyə bir şey var. Bunlar nədir? Siz burada müştərilərinizə uyğun satış qiymət təyin edə bilərsiniz. Misal olaraq, hər hansısa bir müştəriniz var, siz ona topdan satırsınız. Yəni, normalde satış qiyməti 40 manatdır, amma siz ona satırsınız 30 manat. Çünki adam gəlib sizdən birdən-birə necə deyim, bir ton məhsul alıb çıxıb gedir. Yəni ona uyğun bir qiymət təyin edirsiniz. Və yaxud da sizin daimi müştərinizdir, ona uyğun bir qiymət təyin edirsiniz. Və yaxud da maya dəyərinə verirsiniz. Gold müştəridir, indi özünüzdən bir təyin etdiyiniz qiymət ola bilər. Əməkdaş ola bilər ki, misal olaraq daxili əməkdaşlarınız sizin normalda satış qiyməti 5 manat olan məhsulu 3 manatdan almağa icazəniz olur. Çox vaxt şirkətlərdə o formada olur zaten. Həmçinin pərakəndə və digər növlərimiz var burada. Bu növlərin hamısını hər hansısa bir qiymət təyin etmisinizsə qabaqcadan, misal olaraq topdan qiymət təyin etmisinizsə, bizim maliyyə bölməsində müştərilərimiz var. Və biz burada müştəri yaradan zaman, misal olaraq burada yaradırıq nağd müştəri və yaxud da Həsən Məlikov. Həsən Məlikov yaradandan sonra burada baxın qiymət dərəcəsi deyə bir şey var. Əgər biz burada, yəni baxın hansı qiymət vermişdim mən ona, topdan qiymət vermişdim. Biz burada gəlib Həsən Məlikova desək ki, bu adam topdandır. Yəni topdan qiymətlə satış edir bu adam. Avtomatik biz gəlib nə vaxtsa alma məhsulunu həmin adama satış eləməyə çalışsaq, o sistemdə qiymətini 40 manatdan 30 manatdan hesablayacaq. Niyə? Çünki biz bunu təyin eləmişik ki, bu topdan qiyməti 30 manatdır və bu müştərinin tipi də topdan olduğu üçün bu həmişə bizdən məhsulu 30 manatdan almalıdır. İkinci hissədə bu idi, ölçü vahidlərində olan hissə. Üçüncü hissəyə keçək, mühasibatlıq hissə. Bu mühasibatlıq hissə sizə iləri səviyyədə lazım ola biləcək bir şey dəyər hesablarla oynayırsınızsa, yəni misal olaraq xərcləri 700 də deyil, digər bir hesaba saxlayırsınızsa dəyişdirməyə icazəniz var. Amma default olaraq sistem özü burada təyin edir zaten. Bunların hamısını sistem doldurur. Əlinə yazmağınıza ehtiyac yoxdur. Bunlar hamısı şablondur.
Yəni hər hansı bir hesab bura əlinə müdaxilə etməyəcək ehtiyac yox. Zaten bu yeni məhsul yaradılan zaman sizdən tələb eləmir bunu. Yəni məcburi bir sütun deyil. Siz yeni məhsul yaradan zaman ancaq adını yazsız kifayətdir. Amma ölçü vahid təyin etməlisiniz ki, bu məhsulu alış-satışda istifadə edə bilərsiniz, həmçinin istehsal istifadə edə bilərsiniz. Digər hissələrin yəni məcburiyyət daşımır. Burada almanın şəkli var, hər hansı bir şəkil bura yükləyə bilərsiniz. Almanın hərəkəti var. Bu hərəkət hissəsi hələ ki boşdur. Bura hər hansı bir müdaxilə etmək olmur. Bu sadəcə izləmək üçündür. Bu nə üçündür? Biz misal olaraq Almanı bu günləri yaratdıq, sabahlar alışını, bir gün satışını elədik. Bizim bir çox hesabatlarımız var həmin alışla satışı izləmək üçün. Mallar son qalıq var, məhsul hesabatı var, satış hesabatından da izləyə bilərik. Bir də məhsulların özündən, xamalların özündən izləyə bilərik. Hərəkət hissəsinə gəlsək, bu məhsulun burada ümumi dövriyyəsini göstərəcək ki, filan tarixdə bu məhsul alışı olub, filan tarixdə satışı olub, miqdarı nə qədərdir, hansı anbardandır və məbləğ nə qədər olub. Yəni, hər hansı bir hesabata girmədən tək-tək malların üstünə vurub hərəkətini izləyə bilərsiniz. Və qalıq bölməsi var. Burada anbarlara uyğun son qalıqlarını çıxardır. Belə deyim, deyək, məhsul hesabatı ilə mallar son qalığın kiçik bir hissəsini biz bura təyin etmişik. Hərəkəti və qalıq olaraq. Yəni burada misal olaraq 3 dənə anbarımız var. Göstərəcək ki, birinci anbarda qalıq bir dənədir, ikinci anbarda 2 dənə, üçüncü anbarda bəlkə də yoxdursa, onda o anbarın adı olmayacaq. Gərək bizə lazım ola biləcək əsas bir hissəyə, yəni digər hissələr də lazımdır təbii ki, amma əsas prioritet bizim servis, xərc və material bölməsidir. Bizim servis hissəmizdə istehsal zamanı biz hər hansı bir məhsulu istehsal edən zaman bizim təbii ki, orada daxili işçilərimizdən istifadə olunur. Hər hansı bir işçi o işə ayrılır və yaxud da hər hansı bir işçiyə overtime verə bilərsiniz, hər hansı bir qıraqdan bir işçi gətirə bilərsiniz və yaxud da daxilimizdə bir işçiləri orada istifadə edə bilərsiniz resursunu. Əgər biz qabaqcadan biliriksə, misal olaraq almanın həmişə istehsalı zamanı biz həmişə ehtiyac duyuruq ki, 30 dənə işçi işləsin. Yəni biz buna həmişə ehtiyac duyuruq. Bunu da biz gedirik bura. Misal burada bir 30 dənə işçi yaratmağa ehtiyac yoxdur. Bir dənə fəhlə deyə bir şey yaradıb da bunu edə bilərsiniz. Misal olaraq mən testi seçim. Testin vəzifəsi proqramçıdır. Proqramçı olmasın. Nihadı seçim, bu da olmasın. İsmini xanım mühasib idi səhv eləmirəmsə. Gəlin bir dənə yeni işçi yaradaq. Fəhlə deyə qoyaq adını elə. Burada vəzifəsini də təyin eləyək. Vəzifə yoxdur burada. İndi bir də fəhlə qoyaq. Biz bunu yeni işçi təyin, əmək haqqı da təyin edə bilərik, amma əmək haqqı ki, bizim üçün əsas deyil. Zaten sizdə hakim əmək modulu təsdiqlənməyib. Və burada şöbəsini təyin edirik ki, bu mərkəzi şöbənin işçisidir və yaxud da mərkəzi şöbədə işləyəcək. Bu işçini təyin edəndən sonra işçini seçirik, fəhləni. İşçinin avtomatik vəzifəsi gəlir və hansı xidməti alırıq bu işçidən. Yəni, hansı xidmətə əsasən adama borclanacağıq biz. Bizim xərcimiz burada formada formalaşacaq. Onu təyin edirik burada. Təbii ki, fəhlə xidməti alırıq. İstehsalımız hansı fazada işləyirsə eyni fazanı seçirik. Misal olaraq faza 1-də işləyirsə faza 1-i seçirik. Neçə ədəd? Misal olaraq mən bayaqlar dedim ki, biz bura 30 dənə işçi təyin edirik hər dəfəsində. Almanın istehsalı prosesi zamanı, istehsal yığımı zamanı. Biz bura 30 qabaqcadan təyin edirik. Neçə manatdan olduğunu bizdən soruşur. Bunu qabaqcadan servislərdə təyin etmək olur qiymətini, amma istəsəz burada dəyişdirə də bilərsiniz. Yəni tutulmuş həmişə 12 manatdan almışsınız bu günləri. İşçilər deyirlər ki, soyuqdur, qardır, qışdır, biz 12 manat deyib 15 manata işləyirik. Bu qiymətini təyin edə bilərsiniz. Avtomatik sistem miqdarı qiyməti vurmaqla məbləğ təyin eləyir və bu məbləğ sizin maya dəyərinizə üstünə oturan bir məbləğdir. Əgər bu hər dəfəsində bu formada istifadə olunacaqsa, yəni hər dəfəsində 30 dənə işçi istifadə olunacaqsa və hər dəfəsində bunu əllə yazmaq istəmirsinizsə, burada təyin edin. Yox, bu hər dəfə dəyişən bir şeydirsə, yəni bu gün 30 dənə, sabahlar 10 dənə, bir gün 15 dənə, onu burada təyin eləməsəz də olur. Onu avtomatik istehsalın özünə verəcəyik biz. Bu servis hissədir. Yəni bu bizim daxili işçilərimizə borclandığımız bir hissədir. Yəni bu işçilərin əmək haqqısına təsir göstərir, belə deyim sizə. İşçi əmək haqqı alanda alır 500 manat, amma ki burada hər hansısa bir prosedur icra eləyibsə və burada 450 manatlıq bir məbləğ varsa, o avtomatik 450 manat 500 manatın üstünə gəlir, olur 950 manat əmək haqqısı. İkinci bir hissə xərc hissəsidir. Xərc hissəsi birəbir servis hissəsinin demək olar eynisidir. Sadəcə burada bir dənə fərqli nüans var. Bir dənə fərqli nüansımız. Burada servis hissəsində işçidir, yəni bizim daxili işçimizdir, bizim əməkdaşımızdır. Amma xərc hissəsində bu müştəridir. Yəni bu artıq xarici xidmət. Bizim digər şirkətlərdən, digər yerlərdən aldığımız bir xidmətdir.
Yəni tutalım ki, siz hər hansı bir şirkətdən hər hansı bir traktor ala bilərsiniz, müvəqqəti olaraq icarə edə bilərsiniz. Bunların da müqayisəni yox. Hər hansı Hı. Hər hansısa bir xarici şirkətdən bir hər hansı bir necə deyim, suvarma üçün bir sistem ala bilərsiniz, traktor ala bilərsiniz və yaxud da mallarınızı daşıması üçün bir tır ala bilərsiniz ki, sizdə olmaya bilər və yaxud da sizin maşınlarınız xaricdə ola bilər və yaxud da iş başında ola bilər, ona görə sizin imkanınız yoxdur və xarici bir şirkətə məcbursunuz ki, sizə köməklik göstərsin. Siz də buna görə təbii ki, müəyyən bir məbləğ ödəyirsiniz. Ya burada da eyni sistemdir. Siz burada müştərini təyin edirsiniz. Misal olaraq Həsən Məlikovdan mən hansı xidmət alıram? Mühasibatlı xidməti alıram. Hələ ki, bunu mühasibatlıq deyə yazaq, amma dəyişdirə biləcəyik. Zaten yenisini yaratdıqca bura avtomatik dansı düşür. Miqdar 1 ədəd, qiymət 150 manat. Miqdar 2 ədəd eləyək, qiymət yenə 150 manat qalsın. 300 manat xidmət alıram mən adamdan. Yenə də istehsal hansı fazada işləyirsə, eyni fazanı seçirik. Birinci faza və hansı ambar. Ambar seçməyə burada məcbur deyil. Ambarımızı sadəcə hansı ambar, xam mallar hansı ambarda işləyirsə bizdən o ambar tələb edir hal-hazırda. Amma yəni məcburi bir şey deyil. Bunu seçməyə də bilərsiniz. Bu da bizim xərc bölmə. Yəni servisdən xərc bölmə demək olar bir-birinə oxşuyur. Sadəcə burada bir dənə dəyişən məqam var. Burada daxili işçilik servislərdə, xərclərdə isə bizim hər hansı bir şirkətdən aldığımız bir xidmətdir. Üçüncü bir hissə material bölməsidir. Əsas bizə lazım ola biləcək hissə bu bölmədir. Sizdə də istifadə olunacaq. Turab bəy, siz danışa bilirsinizsə bir dənə söz soruşacaqdım sizdən. Bəli, buyurun Tərlan bəy. Bir dənə zəhmət olmasa biz nümunə üstündən istəyək elə. Mən sizdən nə istəyirəm? Bizim istehsala verdiyimiz, daha doğrusu sizin istehsala verdiyiniz hər hansısa bir məhsul və o məhsulun xam malları. Xam mal olaraq nə gedir içinə? Bir dənə nümunə olaraq mənə deyin. Mən o məhsulu yaradım və xam mallarını təyin edeyim ki, proses daha aydın olsun sizə. Məsələn, xam malı deyim, yəni ki, hansı xam maldan istifadə edəcək, yoxsa həmin o hansı o xam maldan alınan hansı məhsul olacaqsa Hər onu deyim. ikisini. Birinci hansı məhsul alınır, onu deyin, sonra xam malları deyin. Demək, Giantret, gilas. Gilas yazıram elə adını, düzdür? Gilas, Giantretdir. Sortu məsələn Giantretdir. Giantret. Bu bizim istehsal olunacaq məhsulumuzdur. Doğrudur? Bəli. Aha, bəli. Aha. İndi keçək bunun xam mallarına. Bunun istehsalı üçün bizə hansı xam mallar lazımdır? İndi bir deyin, manatların yaradım. Bəli, kökaltı məsələn, adara. O ilk olaraq ondan başlayır. Adara. Bu kökaltı adaranı siz nə olaraq təyin edirsiniz? Ölçü vahidi nədir? Ədəddir, kiloqramdır, yoxsa qramdır? Ədəd. Ədəd. Növü də adidir, tipi də xam maldır bunun. Düzdür? Siz bunu sabah birisi gün alır-satışda istifadə eləyəsiniz zaten. Bəli. Biri kökaltı adara. İkinci bir məhsul deyil, xam mal kimi hansı məhsul istifadə olunur içində? Məsələn, belə xam mal kimi istifadə olunan Bəli. Maxima, nə deyək də, Maxima 14. Maksimum 14. Bunlar gilas üstündə, düzdür? O da kökaltıdır. Maxima 14 prosta başqa sortda kökaltıdır. Tamam. Bu da necə deyim sizə? Onu gəlin belə eləyək. Mən sizin bu daha yaxşı olmaq üçün belə eləyək. Kökaltı adaranı yazmışıq bura, düzdür? Gəlin biz bura adara yazaq. Doğrudur. Ölçü vahidi qalsın yerində. Ondan sonra girib bir dənə yeni tip təyin eləyək. Bir adını yazaq kökaltı. Bəli. Tipin adını yazaq kökaltı. Kökaltını axtarışa verək, burada seçək. Avtomatik kökaltı tipində olan məhsulları biz təyin edirik. Sabah birisi gün hesabatda biz bir izləmək yerinə bir dənə bunu seçəcəyik kökaltı tipində olan məhsulları gətir. O bizə hesabatda hansı məhsulun nə qədər qalıb onu gətirəcək bizə. Bu da təyin elədik. Adara ikinci bir məhsulumuz Maxima idi. Bu belə deyək də, bu məhsul yox, bu bizim xam malımızdır. Xam malımızdır, bəli, xam malımızdır. Bəli. Bu da ədəd olaraq satılır, istifadə olunur. Bəli. Aha. Hə, bir dəqiqə, mən bunu xam mal yazmadım. Bir dənə bunu xam mal eləyək. Yaxşı dediniz. Hə, bunu xam mal eləmişdim. Aha, ikinci bir məhsulumuz Maxima, adara kökaltıdır ikisi də, tipi yazılır kökaltı. Başqa bir məhsulumuz var, gilasın istehsalında.
Gilasın belə deyim də, bax bunlardan adarın ya maksima istifadə oluna bilər, ya adar. Yəni ki, ikisi də bir yerdə istifadə olunmur da onlar üçün. Onlar ayrı-ayrı kökaltılardır belə deyək də. Başa düşdüm. Hər dəfəsində dəyişən bir şeydir, belə deyim sizə. Bəli, bəli. Yəni ki, o şeydə də olur. Tamam, hələ ki biz belə eləyək onda. Aha, Biz hələ ki maksimanı istifadə eləyək. aha. Maksimadan əlavə bir şey getmir də yəqin ki bunun içinə. Yox, onun belə deyək də, çiling calaq vurulur da. Onun çilingi də ki biz öz ağaclarımızdan belə deyək də hazırlayırıq onu, pulpara çıxır Başa deyək düşdüm. də. Başa düşdüm. Başa düşdüm. İndi biz maksimanı təyin elədik. Biz burada deyirik ki, bir ədəd gilasın istehsalı üçün bizə neçə ədəd maksima lazımdır? Bir Bir ədəd, ədəd. Hı bir hı. ədəd. Və xərcimiz də var. Çox qiymət alırıq. Bunları misal olaraq yazmışam. İstəyirsinizsə bunu lap dəyişdirə də bilərik. Lap xarici xidməti silək buradan. Ancaq servisimiz qalsın. Yəni bu bizim daxili işçilərimizin orada işləməsidir də. Gilasın yığılmasında 30 dənə toxdur. Yəni burada 5 dənə yazıq, 5 dənə fəhlə istifadə olunacaq. 15 manatdan 75 manat da bunun qiymətidir. Okeydir bu. Aha. Biz indi maksimumu xam mal anbarına təyin edirik ki, sizin xam mallarınız üçün ayrı anbarınız var. Yəqin ki, istehsal hazır məhsul üçün ayrı da anbarınız var. Eyni ambarda da ola bilər əslində, problem yoxdur. Sadəcə eyni ambarda olması sistem üstündən biraz düz gəlmir. Hesabat izləyəndə biraz çətinlik çəkərsiniz. Məsləhət görərdim ki, yəni belə virtual da olsa ayırasınız onu. Ən azından sistemdə. Necə yəni? Maksima üçün ayrı, məsələn, adar üçün ayrı. Yox, necə? Tutalım ki, sizin xam mallarınız var, düzdür? Hansı ki, gilasdır, maksimadır, adaradır. Bunları Aha, xam mal anbarında istifadə edin. Yəni bir dənə anbar açın, xam mal anbarı. O ambara nə aha, daxil eləyin hamısını. İstehsala aha, gedəcək məhsullar, hansı ki, gilas kimi məhsullar var, istehsal olunacaq məhsullar. Onları da bir dənə aha, ambar açın, mərkəzi ambar. Onlar da mərkəzi ambara gedib düşsünlər. Sabahları siz hesabat izləyəndə xam mal anbarına hesabatda filtr versəz, ancaq xam malların qalıqları çıxacaq sizin qabağınıza və orada da rahatlıqla izləyə bilərsiniz ki, hansı xam malın nə qədər qalıb, hansı xam malını istifadə edə bilərəm, sata bilərəm. İndi bəli. satmadım. Biz bunun qabaqcadan təyin elədik, amma burada bir xəta verir, nə xətası verir? Yəqin ki, biz buna 2 dənə ölçüm aydı vermişik, amma barkod verməmişik. Əlaqələnmiş cədvəllə bağlı problem var. Bir, xammal anbarı, servis, xərc. Biz bunu sildik. İndi hərəkəti mühasibatlığı. Deməli, seriyası tipini biz gilasın tipi nədir? Ağac tipində gedir bu, yoxsa Gilas belə deyək də, qələm deyək də. qələm deyək? Ting də yaza bilərsiniz. Tink yazaq, tink daha yaxşıdır. Hı hı. Ayırt eləmək üçün. Hı. Tink yazırıq. Bunların bir dənə deyək, buradan beşiyi oluşturaq. Necə? Sabah xeyir. Deməli, biz məhsulumuzu yaratdıq, təyin elədik. Ölçü ayrı kiloqramdır. Adı gilas gilas geontretdir. Yəni uzun vaxtı tutar, mən yeniləsə göndərəcəm. Hər iki vaxt tutarım, tutarsa göndərəcəm sizə. Növü tinkdir, tipi tinkdir. Nə istifadə olunacaq servis fəhlədir. 5 ədəd istifadə olunur. 15 manatdan 75 manat bu eləyir. Və materiallardan da maksimum istifadə olunur. Miqdarı 1 ədəd və xam anbardan istifadə olunacaq. İndi biz hər hansı Sabah bir xeyir. istehsal sənədi qabiliyyətinin Mən səsini yəni çıxarır. 6 sənə şey çıxardım da bir. Hə. Deməli, 227. İndi biz hər hansısa bir istehsal əməliyyatı icra etmək istəyiriksə, gilas geometretlə bağlı, biz birinci maksimum məhsulunu alış eləməliyik anbarımıza. Niyə görə? Çünki biz istehsal zamanı sizdən deyəcək ki, bu məhsuldan bir dənə istifadə edirsən, tamam, amma anbarında yoxdur bu məhsul, necə istifadə edirsən? Ona görə gedib biz birinci mal alışı yazaq, hər hansı bir qayma yazaq, maksima ilə bağlı, yeni qayma təyin eləyək, hələ ki, Avroranın üstünə işləyirik biz burada. Burada hansı hammal təyin etmişdik, maksimanı təyin etmişdik.
Burada maksima diye bir şey yaradır. Ölçü vaydı avtomatik verir. Bizim artıq bir şey təyin etməyimizə ehtiyac yoxdur. Qiymətini təyin edə bilərik biz ki, istehsal prosesi zamanı bu məhsulun misal olaraq 5 manatlıq məhsulsa, o 5 manatlıq da gilasa təsir eləsin, yəni üstünə gəlsin, belə deyim sizə. Sonra ya da 5 manat eləyəcək, satış qiyməti təyin edə bilərik ki, 5 manata alırıq, 6 manata satırıq. Buradan qiymətə hələ ki ehtiyac yoxdur və ƏDV-sə, ƏDV ilə alış edirsinizsə, ƏDV seçə bilərsiniz 18%, ƏDV yoxdursa, ƏDV-ni söndürə bilərsiniz, boş olsun. Hər hansı bir indirim falan, zaten bu hissəyə gələcəm mən, bunları ayrıca xanımlara izah edəcəm ki, mal material hissəsi, maliyyə hissəsini. Ona görə buranın üstə çox qalmıram, yəni narahat olmayın bu hissəyə görə. Bura yenidən mən qayıdacam. Qayməmizi yaddaşa verək, avtomatik biz bunu bir ədəd alış etdiyimiz üçün bizim anbarımızda formalaşır. Sadəcə biz bu alışını səhv anbara elədik, bir anbarını düzəldək bunu. Biz bunun alışını xam mal anbarına etməliydik, çünki bu bizim xam malımızdır. Xam mal anbarından bir qisməni alış etdik. Keçə bilərik bizim istehsal prosesimizə. Mən keçən dəfə sizə istehsal sifarişini izah eləmişdim. İstehsal sifarişində birinci qayma yazmaq lazımdır. Əgər ardıcıllığın düzgün olmağını istəyiriksə, təbii ki, məcbur deyil. Bu sadəcə sistemin işləm prinsiplarıdır. Yəni yazmasanız da olar, birbaşa tapşırıq keçirə bilərsiniz, amma yazsanız daha yaxşıdır. İstehsal sifarişində biz gəlirik burada. İstehsal tarixi var, nə vaxt başlayacağı və qaymaya yazılma tarixi var, sifarişin yazılma tarixi belə deyim sizə. Və malları keçid edirik. Malları keçdikdən sonra gilas seçirik. Gilas geometriti bu günləri biz istehsal eləyəcəyik. Bir ədəd istehsal eləyəcəyik və oka vururuq ardınca. Avtomatik sistem onun adını, kodunu, barkodunu, ölçü vaidini və miqdarını təyin eləyir. Yəni siz heç bir müdaxilə, siz sadəcə mal seçirsiniz. Qalan sistem hər şeyi özü eləyir və ondan sonra yaddaşa veririk qaymə. Artıq bizim bir dənə yeni sifarişimiz var. 3 nömrəli sifariş bu gün ərzində yazılıb və sifarişə əsasən gilas geometrit məhsulu istehsal olunacaq. Miqdarı da bir ədəd olacaq. Sifariş əsasında işləməyə də bilərsiniz. Yəni bu mən Tural bəyə bildirmişdim. Bəzi şirkətlər var. İstehsal eləmirlər normalda. Sifariş gəldikcə istehsal edirlər. Yəni siz bunu yazmaya da bilərsiniz. Öz-özlüyünüzdə də əgər istehsal sifarişsiz davam edirsə, sifariş olmadan birbaşa istehsal tapşırığına keçid edirsiniz. Bizim istehsal tapşırığı sənədidir. Burada gəlirik yeni bir qayma yaradırıq. Tərlan Buyurun. bəy, bir dənə bir Bəli. şey soruşum sizdən. Bu Buyurun. demək istehsal sifarişidir. Bu bizdə məsələn sifarişlər olur da. Biz indi ona əsasən istehsal eləmirik məhsullarımızı. Aha. Amma hazır olan məhsullara görə, yəni ki, onlardan sifariş verə bilirlər də. O bizdə yəni ki, ayrıca bölmə varmı orada? O hansı ki, sifarişlərimizi ora qeyd edəcəyik biz və o son olaraq bizdə göstərəcək də o sifarişlərdən sonra anbarımızda əlimizdə nə məhsullar qalıbsa. Tam olaraq başa düşmədim sualınızı. Bir də təkrar edin zəhmət olmasa. Yaxşı, siz izah edin, mən sonra sizə başa salaram. Okay. Bu bizim istehsal tapşırığı bölməsidir. İstehsal tapşırığında biz sifariş nömrəsini seçə bilirik. Normalda 3 nöqtəyə vururuq. Bizim icazəmiz yoxdur. Yəni ki, bura 3 nömrəli qayməni seçirik buradan. 3 nömrəli qayməmizdə normalda bu qaymədir zaten. İçində gilas geometrit olan məhsuldur. Və sizdən 2 dənə anbar istəyir burada. Xam mal anbarı və məhsul anbarı. Ki, xam mallar hansı anbardan istifadə olunacaq və məhsullar hansı anbara mədaxil olunacaq. Biz burada seçirik xam mal anbarı olaraq xam mal anbarını, məhsul anbarı olaraq mərkəz anbarı seçirik. Deyim, sifarişin içində olan, 3 nömrəli sifarişin içində olan məhsulu avtomatik aşağı təyin eləyir zaten. Yəni sizin bura müdaxilə etməsəz də avtomatik atır bunu yazan kimi. Miqdarını atır, ölçü vaidini, mal adını, kodunu. Və sizdən bir dənə bunu tələb etdiyi anbardır. Bu mal hansı anbar mədaxil olunacaq ayrı-ayrılıqda. Ola bilər ki, sizin 3 dənə malınız olsun aşağı hissədə. Yuxarı hissədə də anbar seçimi var. 2 dənəsi fərqli anbara, bir dənəsi fərqli anbara mədaxil olmaq şərti ilə istehsal edə bilərsiniz. Ona görə aşağıda da anbar seçimi var, yuxarıda da anbar seçimi var. Ondan sonra biz müxavirləşməni burada söndürürük. Niyə söndürürük? İstehsal əməliyyatı prosesi başlanılmayıbsa, çünki bu tapşırıqdır, əməliyyat deyil. İstehsal əməliyyatı başlamayıbsa, istehsal tapşırığına heç bir halda müxavirləşmə verilə bilməz. Niyə görə? Çünki istehsal tapşırığının içində, indi mən sənədə avtobusu qoyub yaddaşı verən zaman müşahidə eləyəsiniz ki, burada avtomatik xam mallar bölməsi, məhsul xam mal bölməsi, daxili xidmət, xarici xidmət varsa xarici xidmət, avtomatik hamısı dolacaq bura. Yəni sistem özü gedəcək baxacaq ki, xam mallarda gilas geometritin içində
Maksima istifadə olunur 1 ədəd. Servis olaraq da fəhlə istifadə olunur. Avtomatik gəlib hər şeyi buraya yazacaq özü. Bizdən xəbərsiz. İstehsal əməliyyatı prosesi başlamalıdır ki, o getsin maksimum maya dəyərini hesablaya bilsin. Yoxsa heç bir halda maya dəyərini çıxarda bilməz. Ona görə də sizdən tələb edir ki, istehsal əməliyyatını yenidən başladın. Ondan sonra gəlin mənə mühafizləşmə işarəsi qoya bilərsiniz. Biz indi burada gəldik, avtobüsü qoyduq. Avtobüsü qoyandan sonra yaddaşa veririk. Və görürsünüz ki, bütün hər şey, bir dənə yuxarı eləyim mən. Hə. Görürsünüz ki, bütün hissələr avtomatik özü doldu. Birinci xammal hissəyə baxaq. Sistem özü avtomatik təyin elədi ki, 4 nömrəli qaymədə gilas geometritin xammalı maksimadır. Bir ədəd istifadə olunur. 2 qalıq 1 ədəddir. Yəni anbarımızda 1 ədəd var. İstifadə olunandan sonra 0 ədəd qalacaq sistemdə. Məhsul xammal bölməsi var. Siz burada izləyə bilərsiniz ki, ya burada bir neçə məhsul ola bilər eyni vaxtda. Məcbur deyil bir dənə məhsul olsun. Burada izləyə bilərsiniz ki, gilas geometritin içində qiyməti neçədir, xammal məbləği nə qədərdir, servis məbləği nə qədərdir, xərci və ümumi məbləği nə qədərdir. Hələ ki qiymət formalaşmayıb, onun səbəbi odur ki, istehsal əməliyyatı başlanmayıb, ona görə formalaşmayıb və hansı anbardan istifadə olunur və bu gilas geometritin istifadə olunması üçün hansı xammallar sərf olunur. Burada biz bir dənə xammal təyin etmişik hələ ki. Yəni misal olaraq biz təyin etmişik maksimalını, amma burada bir neçə xammal istifadə oluna bilər eyni vaxtda. Və təbii ki, bir neçə xam malın məbləği miqdarı nədirsə, avtomatik bizim gilas geometritin maya dəyərini çıxarda bilir. Yəni hamısı toplu şəkildə sistem özü çıxarda bilir onu. Və gördüyünüz kimi burada miqdarını təyin edib, resept miqdarı 1 ədəd, reseptdə 1 ədəd təyin olunub çünki reseptinə baxsaq məhsulun 1 ədəddir. Qiyməti sıfırdır, çünki istehsal əməliyyatı hələ ki başlamayıb və anbarı xəmiyyə istifadə olunacaq. İstehsal tapşırığı yazılan zaman başqa heç bir əməliyyat icra eləmirik biz. Birbaşa keçid edirik istehsal əməliyyatı bölməsinə. Burada bir çox qaymələr var. Bir çox qaymələrdən biri, ən axırıncısı daha doğrusu 05-11 tarixində yazılan görürsünüz. Bunu sistem özü yazdı, biz yazmadıq. İstehsal 4 nömrəli istehsal tapşırığına əsasən sistem bir qaymə formalaşdırıb burada bizdən xəbərsiz. İstehsal tapşırığına qayıtsaq 4 nömrəli qaymə budur. Bizim yazdığımız bir qaymədir. İstehsal əməliyyatında biz düzəliş veririk və bizdən istəyir ki, biz fazanı seçək, hansı fazada işləyəcək və bunun statusu var. Əsas məqam burada statusdur. Status başladı və bitdi. Buyurun. Yəni, üzr istəyirəm. Gözlüyüm bir dənə. Diqqətli edin, prosto nə edirsinizsə. Hə, harada qalmışdıq? İstehsal olunan məhsul, hə, may dəyərində. Hə, statusda qalmışdıq. Bazlaşdıraq. Deməli, bizim əsas burada məqamımız statusdur demək olar. İstehsal tapşırığının zaten burada qiymətlərin çıxmamasının səbəbi istehsal əməliyyatındakı statusdur. Çünki status hələ istehsala hazırdır. Yəni, başladı olmayıb. Biz bunu başladı eləyirik. Başlanma tarixini seçirik. Misal olaraq, noyabrın 5-i bu istehsal başladı. Son tarixdə yəni, təxmini veririk ki, fevralın 6-sı qurtaracaq bu. Amma bu təxminidir, yəni siz bunu girib, yəni, ayın 6-sında fevralda bu qayda bağlanmayacaq da, açıq vəziyyətdə qalacaq həyatda. Sadəcə bu